Oyun başladı. Hər iki komandaya uğurlar arzulayaq. Məhəmməd Əli ötürdü komanda yoldaşına. Bayram. Bayram geriyə. Məhəmməd Əli. İrəliyə ötürmə. Heç kəs yox idi orada və qapıçı Kamran topu götürür. Ötürdü cinahdaşı komanda yoldaşına, ondan Eminə. Emindən irəliyə ötürmə, ancaq topu çıxardırlar. Nihat ötürdü topu Eminə, ancaq Bayram götürür topu. Bayram. Oyunçu axtarır Bayram. Və out olacaq. İrəliyə ötürmə. Emil. Emil ötürdü Eminə. Emindən Xəyala. Xəyal topu düzgün ram edə bilmədi və qapıçı Məhəmməd Əli götürür topu. İrəliyə ötürmə. Kamal. Kamal. Emin. Kamal geri ötürdü Kamrana. Həmkarı Kamrana. Ondan Nihada və out olacaq. Top səyyələ dəyib çıxır və outdan top oynayır. TikTok komandası, daha doğrusu Nimbus komandası daxil edir. Emil. Cinaha Kamala. Emin. Emindən irəliyə Nihad geriyə ötürdü. Emin. Qapıçı Kamrana. Kamran sıxırlar onu. Emin. Zərbə. Top qapının üstündən keçir. Səyyar zərbəni yerinə yetirdi və qapının üstündən keçir top. Mahmud. Mahmuddan ötürmə. İkincidən zərbə olacaq yenidən. TikTok komandası ikincidən zərbə yerinə yetirir. Mahmud ötürmə irəliyə və top çıxır, out olacaq. Outdansa topu Nimbus komandası yerinə yetirir. Emil. Kamal. Emin. Emindən Kamala. Xəyal boşluqdaydı burada. Emin. Bayramın zərbəsi blokladılar topu. Xəyal. Xəyal. Elşad pressing eləyir. Emin. Emin. Bayram götürür topu. Və cərimə zərbəsi olacaq. Qayda pozuldu burada. Mahmudun yerinə oynayan Roman daxil olur. Bayram irəliyə ötürmə. Roman, Səyyar. Səyyar ötürməsi keçmir. Qapıçı Kamran götürür topu. Ötürdü Emilə. Emil fırlanır, irəliləyir. Zərbə qapının üstündən top meydanı tərk eləyir. Məhəmməd Əli ötürdü geriyə komanda yoldaşından. Qeyri-dəqiq ötürmə və ikincidən zərbə alacaq. TikTok komandası ikincidən zərbə yerinə yetirir. Nihad. Emil ötürmə, Emil buraxır. Emin. Emin ötürdü. Nihad çatır. Ancaq Elşad topu çıxardı. Emil, Emin. Zərbə. Qapıdan yan keçir top. Top qapıdan yan keçir və yenə ikincidən zərbə alacaq. Emil. Zərbə. Bayram uzaqlaşdırır. Məhəmməd Əli götürür topu. İrəliyə ötürmə. Out. Out olacaq. Nihat. Qapıçıya ötürmək Kamrana. Emil. Ötürmə. Nihat. Emil. Zərbə. Blokladılar topu. İrəli ötürmə. Zərbə. Top qapının üstünə meydanı tərk edir. Qapıdan zərbə alacaq. Eminin zərbəsi dirəkdən qayıtdı top. Top dirəkdən qayıtdı və qapıdan zərbə alacaq. Bayram. Rəliyə ötürmə. Səyyad. Top Səyyadın yanından keçir. Emil. Ötürmə Xəyal. Xəyal keçir. Zərbəsi və Məhəmmədəli qaytar top. İkincisindən zərbə. Eminin zərbəsi top bir dəfə qapıdan yan keçir. Biraz aralı keçdi. Boşluqdaydı. Yaxşı zərbə indirdi, ancaq biraz qapıdan yan keçir. Daha dəqiq ola bilərdi. Emil. Emil. Roman götürür topu. Roman. Roman. Kamal. Out. Tik-takanın Səyyar ötürdü Bayrama. Bayram. Səyyar. Bayram. Qapıçıya qədər gəldi top. Kamran. Kamalı ötürdü. Xəyal. Yaxşı saxlaya bilmir topu. Elşadın ötürməsi Xəyala dəydi top. Bayram. Bayramdan irəli ötürmə. Emil. Emilin zərbəsi qapıdan yan keçir top. Hələ ki, ən aktiv oyunçulardandır Emil. Bayram. Orada Səyyarla oynamaq istədi, ancaq icazə vermədi orada Emin. Kamal. Emin. Kamal. Emin. Nihat. Kamal. Emil. Nihat. Zərbə və gol. Hesab açılır. Nihat hesabı açır. 1-0. Nimbus komandası hesabda irəliyə keçir. 1-0. Hesab açılır artıq 1-0. Nihat ötürür. Ancaq heç kəs yox idi orada. İkincidən zərbə. Zərbə. Təkrar zərbə blok. Emin. Eminin zərbəsi qapının biraz üstündən meydanı tərk edir top. Qapıdan zərbə. Bəli, ötürmə. Emin. Xəyal. Xəyal. Emil. Qayda pozuldu orada Emilə qarşı. Cərimə zərbəsi olacaq. Topun gerisində Nihatdır. Nihat. Zərbə və qol. Hesab 2-0 olur. Nimbus komandası hesabı 2-0 eləyir. Qolun müəllifi Nihatdır. Roman. Roman sıyrıla bilir Emildən. Emil çatacaq mı topa? Məmmədəli uzaqlaşdırır topu. Kamran. Kamalı ötürmə. İrəli ötürmə. Bayram. Mahmud. Kamal. Sürətli tempdə oyun gedir. Roman. Oyun çox sürətlidir. Xəyal keçə bilmir orada. Zərbə. Bayramdan irəli ötürmə. Zərbə. Keçmir. Kamal. Nihat. Zərbə. Küncdən zərbə olacaq. Ötürmə. Mahmud. Nihat. Rəli ötürmə. Qapıçı Məhəmmədəli götürür topu. Roman. Nihat. Roman başla uzaqlaşdırır. Kamran götürür topu. Ancaq xəttdən kənara çıxdı burada və sarı vərəqə. Cərimə zərbəsi olacaq. Xəttdən kənara çıxdı, buna görə də cərimə zərbəsi olur və sarı vərəqə ilə cəzalandırılır. Qapıcı Kamran. Bayram topun gerisindədir. Nihat. Roman saxlayır topu oyunda. Səyyar. At Nimbus komandasının. Emin. Emil. Emil. Xəyalın zərbəsi və qapıçı Məhəmməd Əli çıxartdı topu. Out. Emil. Out olacaq. Zərbə. Qapıdan zərbə. Gəlir ötürmə. Out. Tik-takanın. Roman. Ötürməsi keçmir. Kamal irəliləyir. Ötürmə xəyal istiqamətinə qeydə qalınır. Top çox irəlidə idi. Elşad oyuna daxil olur. Bayram irəli ötürür. Nihatdan keçir top. Səyyar. Yaxşı saxlaya bilmir. Nihat. Ötürmə. Elşad qaytarır ötürməsini. Out olacaq. Emin. Out yenidən. Emin topu ötürür Kamala. Kamal. Zərbə. Məhəmmədəli qaytarır topu. Xəyaldan Emilə. Emildən irəliyə. Eminin başla zərbəsi. Top meydanı tərk edir. Qapıdan zərbə. Bayram. İrəliyə ötürmə. Bayram. Elşad ötürmə. Keçmir. Xəyal. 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 Zərbə Məhəmmədəli qaytar topu. Bayram. Oyun çox sürətli gedir. Xəyal. Ötürməsi keçmir. Out olacaq. Nimbus komandasının xeyrinə. Kamalın zərbəsi və qol. Hesab 3-0 olur. Gözəl zərbə ilə hesabı 3-0 eləyir Nimbus komandası. Hesab 3-0 olur və Emilin əvəzinə oyuna Veys girir. Daha doğrusu Nihadın əvəzinə girir Veys oyuna. Bayram, onun zərbəsi qapısı Kamran götürür. Daha doğrusu uzaqlaşdırmaq istədi. Qeydə oynamışdı. Emil keçir futbolçularını da Elşaddan keçə bilmir və qayda pozuntusu kimi qələmə verir hakim oyunu. Cərimə zərbəsi. Ötürmə. Emil başla zərbə. Top meydanı tərk edir. Qapıçı. Romanı ötürmə. Romandan. Emil alladır zərbə və hesab 4-0 olur. Emil komandanın səhvindən hesab 4-0 olur. Nimbus komandası Tik-Taka komandasını 4-0 hesabı ilə məğlub eləyir. Yaxşı, yaxşı. İrəli ötürmə. Qapıçı götürür topu. Kamal. Roman. Out olacaq. 4-0 Nimbusdur. Bayram nə qədərdir? Bayram, hə. Hardan tanışsan? Hacı sən adın. Götürmə irəliyə. Bayram. Zərbə. Bloklayır orada Emin topu. Bayram. Bayramın irəliyə ötürməsi. Emil. Kamal. Emin. Emin. Kamal. Emin. Bayram. Məhəmməd Əlidən irəliyə ötürmə. Reis. Kamran. Çıxardırlar topu orada Nimbus komandasının futbolçusu Veys çıxardı topu. Və küncdən zərbə olacaq. Topun gerisində Romandır. Tik-takla küncdən zərbə yerinə yetirir. Ötürmə. Bayram. Mübarizə aparırlar orada. Veys utdu mübarizəni Kamrandan, Kamaldan. Emil istiqamətini ötürmə. Emil çatır topa. Ötürdü. Xəyal. Zərbə. Və qol. Hesab 5-0 olur. Çox sürətli çıxdılar orada. Emil çox sürətli irəlilədi və xəyalı ötürdü. O da 5-ci qolun müəllifi olur. 5-0 Nimbus komandası böyük hesabla Tik-Taka komandasını üstələyir. Mərkəzdən Tik-Taka futbolçuları başlayırlar. 5-0 geridədir onlar. Oyunun sonluğu görək necə olacaq. Roman. Emin. Xəyalı ötürmə. Xəyal çatır topa. Emin. Nihat. Məhəmməd Əli top çıxır. Qapıdan zərbə olacaq. Kamran ötürür topu Kamala. Ondan irəli ötürmə. Roman qarşılayır burada topu. Xəyal. İndi 6-cı qol üçün gedir. Nimbus komandası Xəyal tələsdi burada bəlkə də ötürmə eləmək daha yaxşı olardı. Dayanmaq bilmir. Nimbus komandası Emin. Xəyalı ötürmə. Qapıdan zərbə olacaq. Elşad. Topu ötürür Cinaha. Elşad. Az qalsın hesab 7-0 olacaqdı bu dəfə də. Məhz elə Tiktaka komandasının öz oyunçularının səhvi ucbatından. Kamran çıxartdı topu. Küncdən zərbə. 5-0-a. Roman oyunçu axtarır. Emin. Emin. Eminin ötürməsi Roman keçirmir orada Məhəmməd Əli. Məhəmməd Əli ötürdü Mahmuda. Mahmud saxlayır. Mahmud pressing eləyir orada Veys və topu çıxardır Mahmud. Altdan top oyuna daxil eləyir. Emin götürür topu. Daha doğrusu Nihat götürür. Zərbə qapıdan yan keçir. Və birinci hissə başa çatır 5-0 hesabı ilə. Nimbus komandası öz rəqibini Tiktakanı üstələyir. İkinci hissə başlayır və Xəyal irəliləyir. Zərbəsi top dirəkdən qayıdır. Eminin zərbəsi top qapının üstünə meydan tərk edir. 6-cı qola çox yaxın oldu Nimbus komandası. Bayram irəli ötürmə. Kamal. Xəyal irəliləyir Kamal. Kamaldan zərbə qapıdan yan keçir top. Emin. Kamal. Emin. Xəyal. Zərbə və qol. Nihat hesabı 6-0 eləyir. İkinci hissə başlayan kimi də bir qol vurdular. 6-0 olur hesab. Mahmud ötürür geriyə. Cinaha ötürmə. Roman. Roman alır topu Xəyal. Xəyal ötürmə zərbə və 8-0 olur hesab. Heç bir dəqiqə keçmədi, hesab 8-0 oldu. 7-0. 7-0 oldu hesab. Hesab 7-0 olur. Nimbus komandasının xeyrinə. Qolun müəllifi Nihatdır. Oyunun artıq sonluğu demək olar ki, bəllidir. Məhəmməd Əli ötürmə irəliyə. Səyyar. Səyyar. Qeyri-dəqiq alınır və out Nimbus komandasına. Xəyal. Bayram. Nihat. Məhəmmədəli ötürmə irəliyə. Out. Tik-taka komandasının xeyrinə. Bayram. Emin bıraxmır onu. Ötürdü Kamala. Kamal. Veys çıxartdı topu. Xəyal çatır topa. Səyyar alır topu. Səyyar alladır, irəliləyir. Keçə bilmir Kamaldan. At olacaq Tik-takanın xeyrinə. Bayram çıxardılar topu, ikincidən zərbə. Veys. Pis dəydi top. Oyun davam eləyir. Hər şey yerindədir. Bayram. Kamal qarşıladı onu. Kamaldan irəli ötürmə. Kamal. Xəyalın zərbəsi yaxın küncə endirdiyi zərbə. Qapının üstündən top meydanı tərk edir. Təsəlli qalır. Reis. Baxım 36 da hardasa 19 dəqiqə zad. Roman. İrəli ötürmə, Mahmud təkdir. Veys uzaqlaşdırır topu. Roman, Roman keçir, oyunçu axtarır. Roman, Nihat, Xəyal. Təkdir orada Xəyal. İrəliləyir və qayda pozuldu ona qarşı. Əlində vərəqəsi ilə gəlir və sarı yox deyəsən. Qırmızı verdi. Yox, sarı vərəqə verdi hakim orada. Cərimə zərbəsi olacaq. 7-0 ya. Nimbus. Zərbə qapıdan yan keçir top. Hə. Emin. Zərbə yaxşı endirir, ancaq qapıdan rahat keçir. Nihat endirmişdi zərbəni daha doğrusu. Xəyal, Xəyal. Zərbə, qapıçı çıxartdı topu. İkincidən zərbə alacaq. Ayda, burada 10-0 olsa maraqlı olar. Allah haqqı. İkinci tam təzə başlayır belə. At alacaq. Xəyal. Emin. Nihat. Ancaq alır topu Səyyar. Üçüncüdən zərbə. Saxlaya bilmir Roman topu və Emil götürür. Kamal. Kamal. Emil. Kamal. Emil. Roman. Qayda pozulur orada Səyyara qarşı. Hesab 7-0-dır. Nimbus komandası 7-0-la üstələyir rəqibini. Mahmudun zərbəsi Roman çatdıra bilmədi orada. Başını az qalmışdı. Emin. Emil. Xəyal. Məhəmməd Əli. Dəli ötürmə. Nihat buraxır Romanda top. Eləməmişdi amma. Qayda pozuntusu yox idi orada. Romanın zərbəsi. Top out olacaq. Nimbus komandası out başlayacaq. Emil. Emin. Xəyal. Kamal. Emin. Nəyi? Hə. Roman. Hələ çıxa bilmirlər müdafiədən. Emil. Emil. Xəyal. Yenə cərimə zərbəsi, bu dəfə penalti. Bu dəfə penaltidir. Topun gerisində Xəyaldır. Xəyal gəlir, zərbəsi və 8-0 alır hesab. Hesabı 8-0 eləyir Xəyal. Bayram. Üçüncü zərbə olacaq. Roman Bayramla oynayır. Bayram oyunçu axtarır. Geriyə Elşadla və penalti olacaq. Bu dəfə Tiki Taka komandası penalti zərbəsi yerinə yetirəcək. Görək hesabı ata biləcəklərmi bu oyunda? Topun gerisində Səyyardır. Vuramayacaq sanki. Hesabı açırlar. Tiki Taka komandası 8-1. Qolun müəllifi Səyyardır. Emilin zərbəsi Məhəmməd Əli qaytarır. Veys. Səyyar. Niha Emin çıxartdı topu və Elşad başlayacaq. Küncdən zərbə. Mahmud. Emin. Emil. Out olacaq. Beyiz. Emil. Emil. Kamal. Emin qeyd dəqiq ötürmə. 5-dən keçmir top. Emil. Və zərbə. Emil. Təkdir. Zərbə. Ay. Emil, Kamal zərbəsi uzaqlaşdırırlar və küncdən zərbə olacaq. Ötürmə, çıxardırlar topu. Zərbə qapının üstündən top meydanı tərk edir. Qapıdan zərbə. Emin. Bayram. Emil pressing edir. Heydər. Heydərdən irəliyə Mahmudu ötürmə. Qapıcı Kamran götürdü topu. Eminlə onu oynadı. Emin. Bayram. Mahmud. Kamal götürür. Kamal. Reis, geri yəni. Emin. Nihat. Emil. Out olacaq. Nihat. Emil. Nihat, zərbə, blok. Mahmud. Bayram. Veys çıxartdı topu. Küncdən zərbə. Roman. Out olacaq. Heydər. Nihat. Nihat. Qayda pozuldu orada. Heydər qaydanı pozur. Zərbə, qapının üstündən top meydan tərk edir. Qapıdan zərbə. Məhəmməd Əli irəli ötürür topu. Veys buraxır. Qapıdan zərbə Kamran. Veys. Kamal. Emin. Nihad. Zərbə qapının üstündən top meydanı tərk edir. Emil götürür topu. Emin, Emil. Bayram. Bayram geriyə Elşad. Emil gözləmirdi bu topu ya da düzgün rama edə bilmədi. Heydər, Roman. Top çıxır. Out. Bayram. Roman. Emil. Nihad. Zərbə qapının üstündən keçir top. Qapısı ağıtdan top oynadı. Qapıdan zərbə ilə top oyuna daxil eləyir. Emil. Emil. Üçüncüdən zərbə. Zərbə qapıdan yan keçir top. Xəyal götürür topu Emil. Emil. Out olacaq. Xəyal keçir. Xəyal alladır. Yox, Elşad götürür topu. Səyyar. Xəyal. Emil. Bayram. Xəyal, Emin. Emil. Roman. Bayram. Başla zərbə hesab 8-2 olur. Roman hesabı 8-2 eləyir. 8-2 və Veys ötürdü Nihada, Nihad. Emil, Emin, Emil. Veys. Yenidən Emildədir top. Elşad çıxardı topu. 3 dəqiqə qalıb oyunun bitməsinə. Emil, Nihad. Və maç başa çatır. 8-2 Nimbus komandası Tik-Taka komandasını məğlub eləyir. Təbrik eləyirik Nimbus komandasını.